Axırı ki, Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti ilə dil tapdı. Daha doğrusu xalqımız hakimiyyətin dilini başa düşdü. Statistika Komitəsinin məlumatına görə bu il doğulan uşaqların sayı kəskin şəkildə azalıb. O qədər ki, axırıncı dəfə bu qədər az uşaq 80 il bundan əvvəl Azərbaycanda doğulub. Bu elə bir şəraitdə baş verir ki, dövlət başçısı İlham Əliyev bir neçə dəfə publik çıxışında Azərbaycanlılara müraciət eləmişdi ki, çox sayda uşaq dünyaya gətirin. Çünki uşaqlar bizim gələcəyimizdir, dövlətimizin, cəmiyyətimizin təminatçısıdır. Bəzi insanlar həqiqətən o çağırışa uyub çox sayda uşaq sahibi oldu. Amma insanlar gördü ki, balam, bu ölkədə uşaq sahibi olmaq məşəqqətdir. Dövlətin uşaqları cərimə ilə, nə bilim, ayrı-ayrı problemlə yükləməkdən başqa heç bir əlindən iş gəlmir. Uşaq pulu yox, təminat yox, təhsil yox, səhiyyə yox. Belə bir şəraitdə dünyaya uşaq gətirib həm özünü, həm də uşaqların həyatını zülmə salmağın mənası yoxdur.